Nəsimi rayon məhkəməsində müğənni Şəbnəm İlyas qızı Tapdığova ilə Şəbnəm Tovuzlu arasında keçiriləcək məhkəmə iclasının vaxtı məlum olub. Unikal məlumatına görə məhkəmə prosesi fevral ayının 27-si hakim Nail Abbasovun sədirliyi ilə keçiriləcək. Məhkəmədə iddiaçı qismində Şəbnəm Tapdıq, cavabdeh qismində isə Şəbnəm Tovuzlu tanınıb. Şəbnəm Tapdıq məhkəməyə müraciət etməsini adla deyil, qarşı tərəfin ona atdığı şərf və böhtanla əlaqələndirib. Qeyd edək ki, məhkəmə prosesi ötən ilin dekabrında başlasa da, Şəbnəm Tovuzlunun prosesi gəlməməsi səbəbindən baxış iclası təyin edilmirdi. 15 fevral 2024-cü il tarixdə isə hazırlıq iclası keçirilib və baxış iclası təyin edilib.